Mehriban və bağışlayan Allahın adıyla. Ətrafımızda bəzi insanlara baxsanız, öz həyatımızda bəzən bunu müşahidə edə bilərik. Bəzi insanlar həyatda sanki bir gözləmə məqamındadırlar. Yəni həyatda nəsə qarşıda bizi yaxşı bir şeyin gözlədiyini düşünürük. Nəsə həyatda sanki bir yerə çatandan sonra xoşbəxt olacağımızı düşünürük. Yəni gözləmə məqamındayıq. Və bu gözləmə məqamında olmağımız bizə indiki zamanımızı dəyərləndirib və ondan istifadə etməyimizə bəzən mane olur. Bir yaxşı bir məsəl vururlar bununla bağlı. Bir dənə özümüzün həyatda da istifadə etdiyimiz bir meyvə tərəvəzlərdən desək, üzü qabıqlı olan kələm misalını vururlar. İlk dəfə bunu görən insan düşünür ki, bunun içində nəsə var və başlayır bunun birinci listini çıxartmağa. İkincisini çıxardır, təəccüblənir ki, nəsə də var onun içində ki, bunu bu qədər bağlayıblar. Və bu, axıra qədər bunu eləyir, bir-bir çıxardır, atır, bir-bir çıxardır, atır və attıqlarına diqqət eləmir, çünki elə bilir, aşağıda ən sonda bunu başqa çox önəmli bir şey gözləyir. Və çıxartdığı zaman sona çatır, baxır sonda ilə, sən demə elə, kələm deyilən bu tərəvəz elə bundan ibarət imiş. Bu, üzünün qabıqlarından ibarət olan bir şey imiş. Həyat da bəzən bunun kimidir ki, biz bəzən gözləyirik sanki qarşıda nəsə önəmli bir şey olduğunu və indiki zamanımız əlimizdən çıxır və bunlardan istifadə etmirik. Elə bilirik, bizi nəsə qarşıda çox önəmli bir məsələ gözləyir. Əlbəttə, bunun üçün bəs nə etmək lazımdır? Bunun üçün gərək ilk növbədə əlimizdə olanların qədrini bilək, əlimizdə olanları dəyərləndirək. Birisi də insanları həyatda ən çox sıxıntıya salan və insanlar üçün problem yaradan məsələlərdən biri insan daim sahib olmadığı şeylər haqqında düşünməsidir. Yəni, məndə o yoxdur, məndə bu yoxdur, mən ona sahib deyiləm, mən buna sahib deyiləm. Bunların haqqında çox düşünməsi insanın həyatını çox qaraldır. Məhz bunun üçün də qeyd olunur ki, insan bəzən də həyatda sahib olmadıqlarını yox, indiki zamanda nələrə sahibdir, hansı nemətlərə sahibdir, onların haqqında düşünsə, əmin olun ki, hər bir insan həyatına baxsa, sahib olduqlarının sayının, sahib olmadıqlarının sayından qat-qat çox olduğunu görər. Biz əgər gərək həyatımızı indi dəyərləndirsək, sahib olduqlarımızı gözdən keçirsək, o zaman elə onlarla xoşbəxt olmağa çalışa bilərik və ola bilərik. Baxın, bir də özümüz bunu müşahidə edirik. Bayaq dediyimiz kimi, insan gözləmədədir, nəyinsə də əldə etdikdən sonra xoşbəxt olacağını düşünür. Amma özümüz həyatda bunu təcrübə etmişik. Həmin şeyi əldə etdikdən sonra yenə də insanın bir xüsusiyyəti var. Ondan daha üstününü istəyirsən. Bir mərtəbə, bir addım da ondan sonraki nəyisə də istəyirsən. Yəni, o düşünməyək ki, mən bundan sonra bir şey istəyirəm, həyatımda bu olsa, misal üçün evim olsa, mən artıq xoşbəxt olacam. Və yaxud da maşınım olsa və yaxud da nəyimsə əlavə bir şeyim olsa, xoşbəxt olacam. Bəli, onlar səbəb ola bilər, amma əmin olun ki, onlara sahib olduqdan sonra da yenə istəyəcəyimiz çox şeylər var. Çünki insanın təbiəti bu cürdür. Əlbəttə, burada məqsəd bu deyil ki, insan həyatda qarşısına hədəf qoyub onlar üçün çalışmasın. Xeyr, məqsəd budur ki, əlimizdə olanların qədrini, dəyərini bilək və çalışaq hər anımızdan, zamanımızdan düzgün istifadə etməyi və xoşbəxt olmağı bacaraq, sahib olduqlarımızla. Bəzən deyirik ki, biz sahib olduqlarımızı küçümsüyürük, yəni kiçildirik gözümüzdə. Elə bir neymətlər var ki, biz onları heç bəzən diqqətə almırıq. Sadə içməli su biz hər zaman bəlkə də çətinlik çəkmirik onu tapmaqda. Amma dünyada təqribən 800 milyon insanın içməli su problemi var. Hansı ki, onlar üçün bu su əlçatmaz bir şeydir. Bunun üçün çox şeylərini verirlər. Amma bu bizim üçün çox rahat bir şeydir.
Kimlər üçün əl çatmaz olan şeylər bizim üçün çox asan və çox rahat əl çatan bir məsələdir. Baxın, məhz dinimizdə də bu məsələyə xüsusi yer ayrılıbdır. Allah Taala Qurani Kərimində, hədislərimizdə diqqət edəsək, insanlara çoxlu zamanlar şükr etmək tövsiyə olunur. Şükr etmək insanlara çox tövsiyə olunur. Birisini nəyə görə məhz şükr etməyə bu qədər əhəmiyyət verilir? Bunun bir müsbət tərəf bizim həyatımız üçün, yəni dünyadakı həyatımız üçün önəmli təsirlərindən biri bundan ibarətdir ki, şükür etmək insanlara sahib olduqlarımızı bizə xatırladır. Yəni, biz nəyə sahibik, əlimizdə nə var, bizə onları xatırladır. Çünki insan şükür etdiyi zaman, ila şükür edirəm, sağlamlığım var. Şükür edirəm, bugün üçün ruzi vermişsən. Şükür edirəm, bu şey var. Şükür edirəm, bir ailəm var. Şükür edirəm, misal üçün deyə həyatdayam. Və s. Yəni, insana şükür etmək sahib olduqlarını xatırladır. Bu da təbii olaraq insanı həyatda daha aram və daha xoşbəxt yaşamağına bir zəmin yaradır. Qurani Kərimdə Allah Taala xüsusi yer ayırır buna ki, insanlara daim xatırladır verdiyi nemətləri. Çox maraqlıdır, Allah Taala Qurani Kərimdə hansı ayə? Bir ayə var ki, kiçik bir ayədir. Qısa bir ayədir, amma bu ayə Quranda düz 30 dəfə təkrarlanıbdır. Fəbiəyyi ələ irabbikumə tükəzibən. Buyurur ki, və siz Allahın hansı neymətlərini təkzib eləyirsiniz, inkar eləyirsiniz? Yəni, niyə Allahın neymətlərini görməməzlikdən gəlirsiniz? Yəni, məhz bu ayə Qurani Kərimdə, Quranda ən çox təkrarlanmış ayədir. Eyni məzmunlu, eyni formada olan ayə. Ki, siz Allahın hansı neymətlərini inkar edirsiniz? Ki, Allah sizə bu qədər neymətlər veribdir. Allah Quranında buyurur, əgər Allahın neymətlərini saymaq istəsəniz, sayıb bitirə bilməzsiniz. Allah sizə o qədər neymətlər verib həyatda ki, yəni siz sadəcə olaraq o neymətlərə baxmaq istəsəniz, əlinizdə olanları saymaq istəsəniz, əlinizdə olmayanların haqqında insanın bəzən düşünməyə belə vaxtı olmaz. Hədislərdə qeyd olunur, Həzrət Peyğəmbərimizdən ya məsumlardandır, buyururlar ki, Allah Taala iki peyğəmbərinə buyurdu ki, məni həm özünüz sevin, həm də insanlara məni sevdirin. Peyğəmbərlər Allahdan soruşurlar, ya Rəbbim, biz səni sevirik, buna şübhəmiz yoxdur. Bəs insanları sənə necə sevdirək? Nə edək ki, biz insanları sənə sevdirək? Yəni, insanlar səni sevsinlər. Allah buyurur, mənim onlara verdiyim neymətləri onlara xatırladın. Yəni, onlar üçün nələr vermişəmsə da, onları ki, necə Allah Quranında buyurur, yəni, mən onları neymətlərimə qərq etmişəm. Buyurur ki, neymətlərimi daim insanlara xatırladın. Nələr verdiyimi insanlara xatırladın. Siz onlara nələr bəxş etdiyimi xatırlatsanız, insanlar doğrudan da bilsələr ki, mən onlar üçün nələr etmişəm, hər daim mənə şükür edərlər. Və təbii ki, bu şükür etməklərinin də bir əsas müsbət tərəfi onların özünə qayıdar. Bu haqda bir yaxşı məsəl vururlar, bir misal vururlar ki, təsəvvür eləyin, bir ailə öz övladı ilə bir yerdə, nəsə də ailənin, ata-ananın, valideynin başına bir iş gəlsə, övlad kiçik yaşlarında başqa bir ailənin himayəsinə götürələr. Başqa bir ailə o uşağı öz himayəsinə götürə. Qundaqlığından bu uşağı böyüyənə qədər bu uşağa baxsalar. Yəni, hər bir şeylə bunu təmin eləyələr. Yeməyini, içməyini, oxumağını, geyimini, hər bir şeylə bunu təmin edirlər. Bu uşaq böyüyür, 17-18 yaşa çatır, 20 yaşa çatır və özünü dərk eləyir, özünü başa düşür. Sonradan sizcə bu uşağa desələr ki, belə bir hadisə olmuşdu, sən ata-anan dünyasını dəyişdiyi zaman, yəni sənin həyatını qurtaran insanlar oldu bu adamlar. İndiki valideynlərin, sənin əsl valideynlərin deyil, amma sənin həyatını qurtardılar və səni bu vaxta gətirib çatdırdılar. Sənin üçün hər şeylərini etdilər. Yəni, bunlar olmasaydı, sən bəlkə də bugün həyatda deyildin.
Həmin insan ağlı başında olan bir insan olsa, sizcə bu valideynlərinə qarşı nələr etməz? Təbii ki, bunların qarşılığında əlindən gələn hər bir şeyi etməyə hazır olar. Çünki həyatda saxlayan bunlardılar. Baxın, Allah Taala bir tək o valideynlər yox, o valideynlərdən qat-qat daha çoxlu insanlara qarşı eləyir. Qat-qat daha çoxlu insanlara qarşı eləyir. Hədislərdə qeyd olunur ki, Allahın bəndələrinə olan sevgisi valideynlərin öz övladlarına olan sevgisindən daha çoxdur. Ki bu hədisin bir formasında İmam Sadiq əleyhissalam buyurur ki, and olsun Allaha, biz əhl-i beyt, siz müsəlmanlara, möminlərə sizin valideynlərinizdən daha çox canımız yanır, sizi daha çox sevirik. İmam Sadiqin hədisidir. Və arxasında buyurur, and olsun Allaha, Allahın sizə olan, bəndələrinə olan sevgisi biz əhl-i beytin sevgisindən daha çoxdur. Yəni Allah bəndələrini bu cür sevir. Bizi həyatı bizə bəxş eləyən bu qədər neymətlərə bizi qərq eləyən məhz Allah Taaladır. Və əlbəttə Allahın da buyurur ki, siz şükür etdiyiniz zaman bir məsələ budur ki, siz neymətlərin mənim tərəfimdən olduğunu da başa düşmüş olursunuz. Bir hədisdə qeyd olunur, buyurur ki, insana neymət verildiyi zaman sən ki bildin bu neymət sənin əlində neymətdir, sənə bəxş olunubdur. Bəzi insanlar var, əlində olanların Allah tərəfindən verildiyini ümumiyyətlə ya qəbul etmirlər, ya deyir özüm qazanmışam, özüm əldə etmişəm. Hədis buyurur, verilənin sənə neymət olduğunu başa düşsən və o verən o neyməti sənə bəxş eləyənin də Allah olduğunu bilsən, sən həmin neymətin sanki şükrünü yerinə yetirmişsən. Dilini tərpədib şükr etməsən belə, o ki, bildin bu neymətdir və bunu sənə bəxş edən Allahdır, sən həqiqətdə buyurur ki, şükr etmiş hesab olunursan. Baxın, biraz əvvəl də qeyd etdiyimiz kimi, şükür etdiyimiz zaman Allah bizə daim sahib olduqlarımızı xatırlatmaq istəyir. Allahın bizə bəxş etdiklərini xatırlatmaq istəyir və bu bizə bir aramlıq gətirir həyatda. Yəni sahib olduqlarımız daim xatırlasaq, olmadıqlarımızdan daha çox olduğunu görə bilərik. Və ikinci məsələdə şükür etmək nemətlər qarşılığında, yəni ilahi nemətin sən tərəfindən olduğunu başa düşdüm və öz tutumumuzu qaldırırıq yuxarı ki, ilahi, mən növbəti bir neymətini də qarşılamağa hazıram. Çünki bunun sən tərəfdən olduğunu başa düşdüm, dərk etdimsə, növbəti bir neymət versən, artıq mən başa düşmüşəm bu neymətləri sən verirsən. Məhz Allah da bunun üçün buyurur ki, لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Əgər şükür etsəniz, sizin ruzinizi, yəni sizə daha da çox aldaram. Niyə şükür etsəniz? Çünki insan şükür etməsinlə öz tutumunun çoxaldığını bir daha göstərir ki, artıq məndə o tutumu mən çoxaltmışam. Necə çoxaltmışam? Bilirəm artıq o neymətləri mənə verən sənsən ilahi. Və tutumumu çoxaltmışam bu mənada ki, ilahi, sən mənə artıq neymətlər versən, o neymətlərin çoxluğu məni yolumdan azdırmaz, məni şükürümdən etməz. Yəni biz öz tutumumuzu, öz zərfiyyətimizi də bir növ şükür etməklə göstərmiş oluruq. Allah inşallah həyatda bizi zamanımızın hər anından, hər dəqiqəsindən, saatından doğru düzgün istifadə etməyi və hər anımızı düzgün dəyərləndirib, neymətlərini xatırlamaqla gözəl və səadət dolu bir həyat yaşamağı bizə nəsib etsin inşallah. Sağ olun, Allah amanında.